Hello my darling, hello my child. How are you? Necesiz, geçen gelen balerinalar okşuyorum. Seherden Mahmut Duran. Day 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 day. Day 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 day. Tıkladım tutum. Gidirem, hara gidirem. Bize etabibi yazmıştım telefonuma, pozdum, belki toya giden tezden yüklerim. PDF formada fleşkaya yazmışam COVID pasportumu, vaksinasiya pasportumu və sonra qəşəngdən gümüş saatim var. Brilliant oxşuyur, par-par parıldayır, pırıl-pırıl yanır. Hələ mən onu məhsədiyimdə 8-9 yıl qabaq yaxşı pul almışdım, 120 manat o vaxt. O vaxt 120 manat, indiki 120 manatdan ölçməyim. Ha, o vaxt senin bərəkəti tam ayrıdır. İndi onlar 300-350 manatdır. Mən onu, yəni necə deyim, hərdən birdən taxıram. Belə. Qaşdı, taşdı. Brilliantlar oxşur. Gedim ona batareyka saldırım. 2 ilə qabaq saldırmışdım. Pandemiya başladı, heç yana getmədim. Sağam. Pandemiya başladı, heç yana getmədim. Sonra bir şey lazımdır, onu alım. İçim və geri dönüm. Kermut mağazinə getdim. Para getdi o. Nə saldım axı mən. Və belə bir pomada aldım. Bunu Nastya Sokor, Rus vizajist blogeri Rostovdan olan tərifliyirdi. 06 nömrəsi belə gül qurusu rəngindədir. Çox qəşəng rəngi var. Orada La Fera da vardı. Buna oxşar. O biraz qəhvəyə axtonlu idi. İsa'nın qalanı bunun biraz böyükləri var. 14.99 yazıblar. Mən də 14.99 gördüm. Çünki bundan lakları ucuzdur. Deyirəm ki, nətər olur o 4.99-da, bu da deyirəm 12-dir. Deyir, yox o 14-dir, biri bu yana düşüb, yapışdır. Şuna da 14.99-da tatlı effekt yazmışlar. Deyirəm Maybelline eynidir ki, məsələn Maybelline pomadalarını bəyənirəm. Adının lakı olub məndə, deyəsəm mənim qalıb vaxtı keçib, səhə tullanmışam, keçməyib, səhə qalıb. Belə də baxmayaraq üstündən top çəkmişdim, nə bilim, bəlkə olur ey məndə, hərdən nəsə xoşuma gəlmişsə, onu xoşuma gəlir və yaxud tərsinə. Amma elə də olur ki, əvvəlcədən xoşum gəlmədi, axıracan xoşum gəlmir, əvvəlcədən xoşuma gəlir, axıracan gəlmir və yaxud yenə də gəh gəlir, gəh gəlir, gəh gəlir, gəh gəlir, elə də. Bizim millətin, valla bizim xalqın. Bayır sayılığına durmaq arası. Bayılıram, deyilməyəm. Deməli, bizdə adətdir, minəndə avtobusdan. Mindiyin yerdə qalmasın, düşəndə də ki, deməli, kart olan yerdə əslində önləm minib arxadan düşmək lazımdır. Kart olmayanda arxadan minib önləm düşmək lazımdır. İndi 77-də dayanıb da hamısı düşür. Bir xanım, nə yaşlı olar, yaşlıydı. Rus uzaqdan orta yaşlı olmuşdur, canı görünürdü. Uşaqla düşüb ortadan, indi fikirləşir ki, yəni, əli uşaqlar da var, əli uşaq olmayan. Mən düşəcəm hamıdan tez, mən düşəcəm, nə olsun. Hə, buradan o çirdə dur, növbə ilə düş, gözdə o yolu get. Hə, orta qapıdan düş, düş. Cəmaatın başının üstündən o pulu uzat və cəmaat düşədən sonra o pulu ver. Həsən ki, çəl, keçələsən. Bayıldım. Çox izobritatilni narodur. Çox. Deyəcəm, axı, bu gələk burada yetişə. Burada bir də gözümlə qaşımın arasında bir ışıq çıxmışdır sizə. Göz idi, göz. Hətti bir nənə var idi. Nənə neçə yaş olur? 60. Mən çox xaladır, bacıdır, nə bilim, abla. Sizlər üçün nənədir. Özə belə pullu nənədir, deyim ki, stylish deyir, belə stylish giyinər, stylish priçoska, yəni həqiqətən pullar da var. Nə bilim, deyəsən, rayonda domotluqlar da var. Amma lübapıd nə var, var. Yapışıb bir ara mənə ki, bu uzun qol vaxtadır. Gündə bir şey giyinirsən. Özü gündəkisin giyinir, özü də maşallah. Yəni deyirəm, sözün əsli mənasında stylişdir, ha, baxımlıdır. Dedim, ay qomuş, de maşallah. Maşallah, mən gündə birin giyinirəmsə, maşallah, sən kimi qonşudan geri qalmayayım, maşallah. Maşallah, sən kimi qonşu, maşallah, gündəkisin üçün giyinir, özü də maşallah, məndən qat-qat baxalısın, giyin, güldü. Və həmin gün, həmin gecə, yaxşı ki, paltalarım cırılmadı, gözümdən qaşımın arasında. Bir sızanaq çıxdı burada bir. Onların yenə bir tərs ağalda bildim, bu qalmışdı burada. Hə, indi toya gedəcəm axı. Bu çıxmalıdır, göz muncu, göz muncu, bir ot konsilirlə.
falan öz bastır eləyərəm. Hə, bax o xalanın gözləriydi. Bax, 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 bax. Burada hələ də davam edir. Pomadamı çektim qəşəng rəngdən. Yapışqanlıq hələ ki yoxdur. Qalıcılığım bilmirəm. Adındır. Pomada. Adı. Nömrəsi ardıydı, o baxım. Belə bir qırmızı maska aldım. Sarı bülbünlə, patara uyğun olaraq. Açıq iç, açıq gözümündür. Peyvənd pasportum. Onsuz da boşluydu o. Peyvənd, pin koddur. Pin kod nədir barmağının altında olan. Onun buranda onsuz da çıxır. Ad, familia, tarix, identifikasiya, yəni ki, pin kod, pin kod görünməsin. Nə vurdurmuşam? Hansı tarixdə birinci doza, hansı tarixdə ikinci və bu. Təbib də yükləyə bilərsiniz. Sadəcə mənim telefonumda yer olmadığı üçün təbib yükləmədim. Bəlkə o günə yüklərəm, sonra gəlib pozaram, bilmirəm. Dediyim saat budur. Gümüşdür, çirkon qaşlarla. Elə qəşəng parıldır. İndi burada parıldısı gəlmir. Parıldır, pırıl, pırıl yanır. Bir rəngi oxşu. Ziyafət çindir.